Yine biz Azerbaycan-Ermenistan gerginliği gündemimizle devam edelim. Azerbaycan'ın Kazakistan Büyükelçisi Raşat Mamodov şu anda muhabirimiz Güzel Zayitova'nın yanında. Ee, güzel kolay gelsin, iyi çalışmalar. Ee, sözü konuğunla sana bırakalım. Azerbaycan-Ermenistan hattındaki gerginlikle ilgili neler düşünür, neler söyler bize? Evet, e, teşekkür ederiz. Evet, sizin de belirttiğiniz gibi Azerbaycan'ın Kazakistan Büyükelçisi Rajushat Mamadov bugün canlı yayın konuğumuz. Azerbaycan, Ermenistan arasındaki e, durumla, e, Dağlı Karabağ'daki durumla ilgili kendisine sorularımız olacak. Sözü çok fazla uzatmadan hemen kendisine mikrofonu uzatıyorum. Efendim yayınımıza hoş geldiniz. Çok teşekkür ederim. Değerli TRT izleyicilerini, Kazakistan'ın başkenti, Nur Sultan şehrindeki Azerbaycan'ın büyük içliğinden Salam virus. İndi Qabaq Qarabağdakı durum ümumi olaraq Azərbaycan-Ərənistan arasındakı durumla izlədilə bilərsiniz. 27 iyul 2020-ci ildə Ermənistan dövləti öz silahlı qüvələri vasitəsilə yenidən Azərbaycan torpaqlarında, Azərbaycan işğal olmuş ərazilərindən, səhnır boyu işğal olmuş səhnır boyu yerləşən köylərlərə saldırdı və ağır silahlardan istifadə edərək partli liradan minlərlə adamın məhvi təqdim münaqişə səviyyəyə çatdırmaq başladı. Azərbaycan ordusu ə, öz qanuni funksiyasını yerinə yetirərək, dövləti özlöməralıq işini yerinə yetirərək, Azərbaycan vətəndaşlarını qorumaq üçün Erməni ordusuna Ermənistan sahdə bölgələrinə cavab olaraq onlara suçu tördüyü və ə, ə, əks hücuma keçərək Azərbaycan torpaqlarını xilas etməyə başlayır. Bu günləri döyüşlər gedir bütün sərhəd boyu, bütün Ə, Azərbaycan Ermənistan tərəfindən işğal olunmuş Azərbaycan ərazilərindəki qoşunlar nümayəndəliyi döyüşlər getməkdədir. Azərbaycan müsəliflər ordusu zəfərlər göstərir. Birrənləri Cumhurbaşkanımız Sayın İlham Əliyev çox böyük razıqət bildirərək Azərbaycanın 30-a yaxın işğal altında olan Cəbrayıl bölgəmizin və ə, bir sıra şəhərlərinin azad olduğunu ə, bəyan etdi. Bundan öncə bir neçə gün öncə daha Füzuli rayonundan başqa bölgələrimizdən, Ağdara rayonumuzdan istirahət küylərinə qoyulduğu bildirilir. Azərbaycan ordusu güclü ordudur. Azərbaycan ordusu ən müasir texnika ilə silahlanmış ahlan, və müasir güclüdür. Ordumuz və o öz gücü ilə Azərbaycan torpaqlarının azad edilməsi istiqamətində göstərməkdədir. Mən Fürsətanlıq və digər politik cəhalqanlı dövlətlərə özünün məqsədini bildirmək istidiyəm ki, Azərbaycan xalqının yaşadığı ən çətin vəziyyətdə Türkya dövləti və türk xalqı həmişə olduğu kimi, canaq qaldığı kimi 18-ci ildə, 1918-ci ildə Bakının daşnaqlardan və bolşeviklərdən azad edilməsinə oldu ki, bizə bu günlərdə xalqlarımız bir yerdədir. Biz Türkya xalqının dəstəyini ehtiyacımız var. Ordumuz hər şeyimizdir və ə, amma xalqların dəstəyinə ehtiyacda bulunmaqdayı. Türkiyənin <coughs> Türkiyənin cumhurbaşkanından, Türkiyənin ordu komandanlarından, Türkiyənin bütün partilərinin parlamentosunun, Dışişleri Bakanlığı'nın her bizim her gün verdiği bayanat bizim ordumuza ve halkımıza yeni güdürlükle güdürlükle verir. Azerbaycan öz topraklarına azal edecekmiş. Peki efendim, e, Kazakistan kamuoyunun tepkisini nasıl değerlendirirsiniz? Ermenistan'ın e, Azerbaycan'a saldırısı, Ermenistan'ın Yer, e, sivil yerleşim yerleri hedef alması genel olarak Kazakistan kamuoyunda nasıl bir tepki gördü? E, ve bugün e, biliyoruz e, Büyükelçilik Binası'nda basın toplantısı düzenlendi. E, genel olarak Kazakistan basın mensuplarının bu konuya ilişkin tepkisini nasıl değerlendirirsiniz? Bildiğiniz gibi Ermenistan devleti daim Azerbaycan devletine tehdit edildi ki Azerbaycan'ın büyük şehirlerini Azerbaycan'ın strateji obyetlerini yani suanbarlarını, Mingeçevir soğanbarını ve Bakü'nü Ə, ə silahlarla, bombardmanlarla təhdiddir və dediklərin də yerinə yetirilir. 2 gündür ki, həm Azərbaycanın ə, ilk başkəndi olmuş, ikinci böyük şəhəri olan Gəncə şəhərinə böyük raketlərlə saldırma yatmaktadırlar. Gün gün axşam miqdici su anbarı istiqamətində bir sıra raketlər atıldı, hətta şəhərə düşüb su anbarlarının ərazisinə düşdü. Həmçinin də Bakının yaxınlığına, Bakının şəhər kənarlarına aqradakı çaldğanlara həyatı keçirirlər. Bunlar bütün qırmızı xətləri keçiblər, amma sivil insanlara qarşı ə, beynəlxalq konvensiyalar müttəlebəyə uyğun çatlızı pozaraq, Cenevrə konvensiyası 1949 Cenevrə konvensiyaların tərəflərinə pozaraq bu şəxslərə qarşı silahların istiyi ilə onlara qarşı təcavüz etməyə davam etməkdədirlər. Orduları cəfpədə udusuz silahları çevirirlər,ünkü şəxsləri istiqamətində. Bu günləri müharibə iki istiqamətdə gedir. Həm cəfpədə ordular qarşı-qarşıda durub həmçinin də informasiya mərkəzində. Qazaxstan da bizim üçün çox əhəmiyyətli bir ölkədir. Burada yaşayır məsələn 100% dəstəyimizi görürük. Sosial şəbəkələrdə yüzlərlə insanların telefon zəngləri, onların susdurduğu müraciətləri, bizə yazılı müraciətləri, məktubla müraciətləri və bütün Azərbaycanla bağlı bu savaşla bağlı, Azərbaycanın haqq savaşı ilə bağlı torpaqlarının 30 ilinə azad edilməsi istiqamətindəki səbacına 1 milyon qaçqın və köçkün öz evlərinə qaytarılması istiqamətində Vətən savaşına dair yazılan yazların hepsinin altında Azərbaycan dövlətinin yanında olduqca xalqının yanında olduğu gündür. Sadəcə bizim Qazaxstan mətbuatından tarahçılarımız da mövcuddur. Elə ki bir sıra mətbuatlar, internet portallar, xəbər agentlikləri onlar ə, təhrif olunmuş, yalan dezinformasiya xarakterli məlumatlar yaymaqdadır. Hətta Türkiyə ordusunun Əsasən bu çəndə döyüşsə haqqında məlumatların Azərbaycan da, Türkiyənin tərəfində ə, olan hansısa bir qruplaşmaların, Suriyada, Livyada qruplaşmaların gətirib döyüşdüyü feyk rusları yəni məqsəd və konfliktdə üçüncü ölkələri cəlb etmək, bunların Ermənistan dövlətini daxil olduğu politiki selə keşli təşkilatını cəlb etmək, Qazaxıstan da uğur təşəbbüsü idi, onu cəlb etmək bunun üçün fikirlər baş verir. Əsaslar olsun ki, bir sıra media media orqanları Ə, resursları onlar yoxlanılmamış bir çox məlumatlar yazır. Hətta işğal olunmuş ərazidə yaranmış separatçı rejimin rejimə istinad edərək məlumatlar yayılır və bu da beynəlxalq hüququn pozulmasıdır. Bu işlərin qarşısını alınması məqsədilə səfirlik bir bəyanat qəbul etdi. Bunları yaydı ki, bu nə qəbul olmaz. Azərbaycanın informasiya resurslarının imkanlarını göstərdi ki, hər zaman məlumatlar götürmək lazımdır. Ölkənin tarixi haqqında danışdı və jurnalistlərlə bu günləri bir basın tədbiri keçirərək bir press konfrans yəqin ki bu hadisələrlə bağlı ən son məlumatları, konfliktin tarixi, coğrafiyası, onun xəritələrdə izahlanması və beynəlxalq təşkilatların, BMT-nin dörd qətnaməsindən tutmuş bütün beynəlxalq təşkilatların Azərbaycanın haqlı ə, savaşı, ə, bu konflikin həlli istiqamətində çıxarılmış sənədləri təqdim edəcək. Həmin məlumat üçün sizə çox təşəkkür edirəm. Sakladığınız bilgiler üçün də sizlərə təşəkkür edirik. Türk xalqına təşəkkür edirik, qardaşlarımıza təşəkkür edirik. Çox sağ olun. Evet, Azerbaycan'ın Kazakistan Büyükelçisi Raşat Mamadov canlı yayın konuğumuz oldu dedikten sonra sözü yeniden merkeze bırakalım. Güzel Zayitova teşekkür edelim. Son durumu Nur Sultan'dan konuğu Azerbaycan'ın Kazakistan Büyükelçisi Raşat Mamadov'la birlikte değerlendirdi.